Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Xalqlar Dostluğundan 2 otaqlı mənzil təqdim edəcəm. Mənzil Kiyev layihəli mənzildir. Gördüyünüz kimi mənzilimizin önünü heç bir şey kəsmir, tam açıqlıqdır. Mənzil həm gün çıxana, həm də gün batana baxır. Gördüyünüz kimi burada mənzilimizin geniş mətbəxi yerləşir. Mətbəxlə balkon arası açılıb. Təmirdən sonra yaşayış olmuyor. Mənzil kubikalı mənzildir, həm də ipotekiyə tam yararlıdır. Gördüyünüz üçün bura mənzilimizin mətbəxidir. Mətbəx mebeli quraşdırılıb, orada soyuducu üçün yerdir. Burada mənzilimizin giriş hissəsi yerləşir. Burada belə bir həm kladovkamız, həm də paltaryan üçün orada yer qoyulub, paltaryanımız. Işıq sistemi buradadır. Hamısı yenilənib. Burada mənzilimizin zalı yerləşir. Gördüyünüz kimi mənzil super vəziyyətdədir. Keyfiyyətli təmir olunub. Həqiqətən polunda heç bir cırıltı, taqqıltı, heç nə yoxdur. İstilik sistemi mərkəzidir. Hər bir otaqda mərkəzinin xətləri var. Radiatorlar sadəcə quraşdırılmalıdır. Gördüyünüz kimi tam təmirli mənzildir. Mənzil ideal vəziyyətdə təmir olunub. Heç bir istik boylarda heç nə bilinmir, pol ideal vəziyyətdədir, işıq sistemi dəyişib, kubçalıdır, ipotekiya yararlıdır, qeydiyyatda heç kim yoxdur, mənzil alındığı gün təhvil veriləcək. Burada isə mənzilimizin yataq otağı yerləşir, gördüyünüz kimi tam təmirlidir. Burada da ideal vəziyyətdədir, aboylar hamısı baxalı aboylardır. Burada da xətlər keçir, radiator qoyulmalıdır. İstəyə uyğun olsa, radiatorda qoyulub verilər. Burada isə mənzilimizin hamamı yerləşir. Gördüyünüz kimi tam təmirlidir. Bitmin ortası, hər şey tam qaydasında. Burada isə mənzilimizin ayaq yolusudur. İdeal vəziyyətdədir gördüyünüz kimi. Mənzilin qiymətini aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.